Aparıcı Lalə Əli Muxtarova sosial şəbəkədə 38 yaşında dünyasını dəyişən mərhum repçi Hüseyn Dərya ilə bağlı paylaşım edib. Sosial şəbəkədə repçinin məzarının fotosunu yayımlayan aparıcı onunla bağlı xatirələrini bölüşüb. Qəribədir. Bir gün Hüseyn mənə dedi ki, "Onsuz da çox yaşamayacam. Bilmirəm hansı gün, amma bir gün olmayacam bu həyatda. Onunla 2-3 dəfə yol yoldaşı oldum. Hər dəfə eyni sözü deyərdi. Görəsən hiss edirdi, yoxsa ölümə tələsirdi? Allah sənə rəhmət et getsin. Qeyd edək ki, Hüseyn Dərya 2014-cü ildə avtomobil qəzasında dünyasını dəyişib.